Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyəni paylaşmağı unutmayın. Milli Məclisin sədri Sahibə Qafarova parlamentin bugün keçirilən iclasında Milli Məclisin Azərbaycanın işğal edilmiş ərazilərində keçirilən qondarma seçkiləri pisləmədiyinə görə Avropa Şurası Parlament Assambleyasına etiraz məktubu göndərdiyini deyib. Sahibə Qafarova Avropa Şurası Parlament Assambleyasının bu qondarma seçkilərə münasibət bildirməməsinin təəssüf doğrucu hal olduğunu bildirib və həmçinin antimilli qüvvələri tənqid edib. Sonda isə Sahibə Qafarova həmin antimilli qüvvələrin ermənilərin maraqlarına xidmət etdiklərini vurğulayıb. Paytaxtın kommunal strukturlarından verilən məlumatda aprelin 18-də Bakıda hərəkətin intensivliyinə və sıxlığına uyğun olaraq mütəxəssislərin tövsiyələri əsasında seçilən şəhər əhəmiyyətli 150-dən artıq əsas küçə və prospektlərdə xüsusi kimyəvi maddələrlə əlavə gücləndirilmiş dezinfeksiya işlərinin aparılacağı bildirilib. Bununla əlaqədar olaraq sakinlərdən ciddi zərurət yaranmadığı təqdirdə qeyd olunan tarixdə küçəyə çıxmamaları xahiş olunur. Ötən gün Respublika yollarında xüsusi karantin rejimini pozan şəxslərin sayı açıqlanıb. Baş Dövlət Yol Polisi İdarəsindən verilən məlumatda, koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə tətbiq edilən xüsusi karantin rejiminin pozulmasına görə 16 aprel 2020-ci il tarixindən 17 aprel 2020-ci il tarixinə də yolan müddət ərzində Respublikanın avtomobil yollarında nəqliyyat vasitələri ilə hərəkətdə olan 2543 nəfərin Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə inzibati məsuliyyətə cəlb edildiyi bildirilib. Prezident yanında Əf Komissiyasının üzvü Əli Məmməd Nuriyev sosial şəbəkədə karantin rejimini pozduqlarına görə həbs və 100-200 manat məbləğində cərimə olunanların əfv olunması ilə bağlı gəzən söhbətlərə aydınlıq gətirib. Əli Məmməd Nuriyev bunu karantin qaydalarına xitam verilməsi ilə əlaqələndirib. Karantin rejimini pozanların İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinə əsasən 100 və 200 manat məbləğində cərimə olunanların da məsələsinə baxıla biləcəyini qeyd edib. Bu nəzəri baxımdan mümkündür, praktik baxımdan yox. Çox vaxt cərimələr yerində tətbiq olunur. Deyə bilmərəm ki, ola bilməz, mümkündür. İnzibati Xətalar Məcəlləsinə görə məhkəmənin qərarı qüvvəyə minəndən sonra icra olunur. Cərmələrin yəqin ki, yarısı ödənilib. Ödənilibsə, onda nə baş verəcək? Amma bunun geriyə qayıtması, bütövlükdə hər kəsə tətbiq olunan cərmələrin ləğv edilməsi real görünmür, deyə Əli Məmməd Nuriyev əlavə edib. Fransanın Aix-Marsel Universitetinin alimləri koronavirusun məhv olduğu temperaturu açıqlayıb. Tədqiqatın nəticələri Bioxsim portalında dərc olunub. Təcrübə zamanı koronavirus ştamı həm steril boruya, həm də biomaterial olan boruya yerləşdirilib. Bundan sonra hər iki nümunə 1 saat ərzində 60 dərəcəyə qədər qızdırılıb. Steril olmayan nümunədəki virus çoxalmaqda davam edib. Nümunəni 15 dəqiqə ərzində 92 dərəcəyə qədər qızdırdıqda isə virusu tamamilə məhv etmək mümkün olub. Xatırladaq ki, mart ayında Hong Kong Universitetinin alimləri tərəfindən koronavirusun xüsusilə aktiv olduğu temperatura açıqlanmışdı. Məlum olmuşdu ki, virusun sevimli temperaturu 0-4 dərəcədir. Dezinfeksiya aparılmayacağı təqdirdə isə virus 14 gün aktiv qala bilir. Karantin rejiminin götürüldüyü Çinin Wuhan şəhərində evlərdən bir gündə 1290 cəsəd çıxarılıb. Bu barədə Xinhua agentliyi məlumat yayıb. Məlumatda ölənlərin xəstəliyini gizlədərək evdə qalanların olduğu bildirilir. Hökumətdən verilən açıqlamada isə epidemiyanın ilk dövrlərində tibbi ləvazimatların az olduğu üçün insanların evdə qaldığı bildirilib. Həmin mərhələdə yoluxma və ölü sayının qeydiyyatında da qüsurlar olduğu qeyd edilib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.